işimdə ayağımdan əziyyət çəkirdim. Yıxılırdım, gəzə bilmirdim. Tez evdə çıxa bilmirdim. Bütün günü uşağına qoluma tuturdu, gedirdi evdə. Çox pis vəziyyətdə idi. Gel vurdurdum, kök hücə elədim, kömək olmadı. Nə qədər müalicə elədim, kömək olmadı. Onu çox xəstəxanalara apardım və heç bir müalicə kömək eləmədi. Uşaqlardım da balaca ilə ata çörək yemiyiblər. Yedimə saxladımışam uşaqlarımı. Mənim atam başqa cür bir insan idi. O, mən o haqqında danışanda getdi, könüllü yazıldı. 92-ci ildə getdi, 94-də yanvar ayının 7-sində Füzuli bölgəsində şəhid olub. Anam ondan sonra bizi tək böyütdü. Çox əziyyətlər çəkdikcə əziyyətlə bizi böyütdü. Ona görə mənim anamın ayağı o vəziyyətə düşdü. Çox sağ olsun, getdim Neçilər xəstəxanasına. Tərad həkimin yanına, Tərad həkimin yönəldi, Sənan həkimin yanına. Bu xəstəlik ileri yaş qrupunda olan insanlarda daha çox rast gəlinir və hansı ki, həmin yaş qrupunda diz artrozu və yaxud oynaq qığırdaq zədələnməsi ilə yanaşı, bu cür xəstələrdə yanaşı digər komorbid xəstəliklər də olur. Bizə dedilər ki, orada Mərkəz Neçilər xəstəxanasında yerindəcə icbari sığorta açılır və biz də getdik. Planlaşdırdığımız əməliyyat Sahibə Lətifova adlı 64 yaşında bir qadındır. Həmin qadında hər iki tərəfin sağ və sol dizin artrozu diaqnozu qoyulmuşdur. Sağ tərəfindən daha çox şikayət olduğu üçün ilk növbədə sağ dizin endoprotezləşdirilməsi əməliyyatını icra etməyi planlaşdırırıq. Bu əməliyyatın yeganə məqsədi xəstələrin ağrısız hərəkətini təmin etməkdir. Hər şey yaxşıdır, öz qaydasındadır, şükürlər olsun. Allah həkimə də can sağlığı versin, əli qolu sağ olsun. Çox yaxşı həkimdir. Bizim də məqsədimiz yaşlı insanları artroz ağrılarından, oynaq zədələnməsi ağrılarından qurtarmaqdır. Və əlbəttə ki, bu cür xəstələr qalxaraq ayağa ağrısız gəzirlərsə, bu həkim üçün böyük sevinçdir və böyük hədiyə hesab olunur. Ağrılar demək olar yoxdur, rahatdır, gəzir.